Bismillahirrahmanirrahim. Elhamdülillah. Vessalatu vesselamu ala Resulillah. Nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecmain. Emma ba'd. Allah subhanahu wa ta'ala'ya hamd olsun ki Allah subhanahu wa ta'ala bize sayısız hesapsız nimetler bəxş edir. Allah subhanahu wa ta'ala'nın bize bəxş etdiği nimetler o kadar büyüktür ki, o kadar əzəmətlidir ki, insan bütün hayatını Allah'a şükür etmeye həsr etsə, insan şükür edib qutara bilməz. Veya insan Allah'ın bəxş etdiyi nimetleri saymağa çalışsa, o nimetleri sayıb qutara bilməz. Ona görə də Allah subhanahu bizim üzərimizdə mərhəməti böyükdür. Çünki bizə saysız hesabsız olduqca dəyərli, qiymətli nimetler bəxş edir. Və biz buna görə də Rəbbimizə şükür etməyə çalışmalıyıq. Həm öz dilimizlə, həm də öz əməlimizlə. Hər bir işin öz şükürü var. Məsələn, övladın atasına, anasına görə Allah qarşısında şükürü valideynlərinə qarşı xoş davranmağıdır. Valideynlərini incitməməkdədir. Valideynlərinin bir sözünün üzərinə ikinci sözü qoymamaqdadır. Valideynlərinin hətta uf belə deməyə dili cəsarəti olmamalıdır. Yaxşı işlərdə valideynlərinə itaat etməlidir. Valideynlər onu pisliyə çağırsa, pislikdə onlara itaat etməməlidir. Lakin itaat etməmək o demək deyil ki, onlara qarşı kobud davranmalıdır. Qışqırmalıdır, vırmalıdır, yıxmalıdır. Xeyr, onlarla gözəl sözlə, gözəl ədəb, əxlaqla, ərkanla onlara nə üçün etmədiyini bildirməlidir. Necə ki, Loğman surəsində Allah subhanahu taala Loğman peyğəmbərin dili ilə öz övladına, yəni Loğmanın övladına nəsihətini bizə xatırladır. Və deyir ki, əgər onlar səni Allah'a şərik qoşmağa çağırsalar, məcbur eləsələr, onların dediyini itaat etmə və onlara xoş sözlə davran. Yəni, baxma ki, ən böyük günaha səni səssizlər, yenə də bu valideynlərin haqqını sənin üzərindən götürmür. Bu insanın hər bir insanın borcudur. Çünki hər bir insanın atası, anası var. İmkanlı insanın əldə etdiyi var dövlətə görə şükürü malının zəkatını verməyindədir. Malını halal işlərə sərf etməyindədir. Ehtiyacı olan kasıblara əl tutmağındadır. Malını xərcləyəndə israf etməməyindədir. Və s. bu kimi haqlardadır. Və hər bir müsəlmanın da La ilahe illallah Muhammed Resulullah kəlməsini deyib şəhadət gətirən müsəlmanın da Allah qarşısında buna görə öz şükrü var. Və müsəlmanın Allah'a edəcək şükürləri olduqca çoxdur. Yəni bu geniş mövzudur. Burada sahib hesabı gətirib qoymaq mümkün deyil. Ümürlükdə insanın Allah subhanahu taala'nın əmrlərini yerinə yetirməyi və qadağalarından çəkinməyi Allah subhanahu taala'ya olan şükründəndir. Əgər bir insan Allah subhanahu taala'ya asi olursa, demək ki, o asi olduğu işdə Allah'a qarşı naşükürdür. Allah'a şükür edən bəndələrdən deyil. İnsanın Allah'a şükürlü olması üçün çox səbəblər var. Lakin mən indi istəyirəm o məqama toxunum ki, hər birimizin bu günkü gündə başına gələn bir hadisədir. Elə bir insan yoxdur ki, bu hadisə ilə qarşılaşmasın. O da ki, Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin bizə olan tövsiyəsidir. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, min husni islamil mar'i terkuhu ma la ya'nihi.
Müslümanın, Müslüman bir kişinin İslamının gözəlliyindən odur ki, özünə aid olmayan işləri tərk eləsin. Bugünkü gündə əksər insanların mübtəla olduğu problem ondadır ki, insanlar özlərinə aid olmayan işləri can atırlar. Və fəlakət doğrasındadır ki, əgər dünyəvi bir məsələ haqqında, yəni maşının mühərrikinin işləməsi haqqında kiməsə bir söz deyəndə, deyir ki, mənə başım çıxmır mühərrik məsələsindən, bilmirəm. Amma dində fətva verməyə deyəndə və ya kiməsə hökum kəsməyə deyəndə, kimisə haqqında isə deyəndə, görürsən ki, bülbül kimi otur. Orada deyə bilmir ki, mənim haqqım, hüququm çatmır bu məsələdə danışmağa. Hətta bilsə belə, şəriətin ona məsuliyyət vermədiyini dərk etmir. Bax, bugünkü gündə insanların əksəriyyətinin Allaha qarşı etdiyi naşükürlük burasındadır. Onlar özlərinə aid olmayan məsələləri tərk eləmirlər. Onlar özlərinə aid olmayan məsələdə həmişə gözünün qabağda dayanırlar. Bu da ki, təbii ki, bugünkü gündə bizim böyük nöqsanlarımızdandır. Və bunun nəticəsində də hansı ki, biz bunu etməklə Peyğəmbərimizin s.ə.v-in bizə öyrətdiyi tövsiyəni unutmuş oluruq. Ona əməl etməmiş oluruq ki, yəni biz özümüzə aid olan işləri tərk etmirik. Əgər bizdən bir məsələ haqqında soruşulursa və ya hansısa bir məsələ haqqında fikir mübadiləsi gedirsə və sən də can atıb həmin məsələyə özünü atırsansa, demək ki, sən özünü böyük bir təhlükəyə atırsan. Çünki sən əgər orada bilmədiyin bir şey danışsan, Allaha şərik qoşmaq kimi günahla bərabər bir günah qazanacaqsan. Çünki Allah Subhanahu taala Quran-ı Kərimdə Allaha şərik qoşmaqdan sonra ikinci böyük günahı Allahın adından bilmədən danışmağı gətirib. Onun üçün alimlər deyirlər ki, əgər hətta danışan insan, yəni bilmədən danışan insan, hətta dediyi söz doğru olsa belə, yenə o günah qazanır, həmin günahı qazanır. Çünki o əslən həmin məsələni bilmirdi, həmin məsələnin hökmünü bilmirdi, amma Allahın adından hökm verirdi. Dediyi düz olsa belə, o yenə həmin günahı qazanır. Bu da ki, böyük bir problemdir. Bu problemdən bu iki gündə olduqca çoxlu problemlər törəyir. Bunlar hər birimiz bu məsələdə diqqətli olmalıyıq. Biz, xüsusən şəriət məsələlərində özümüzə aid olmayan və ya əgər bizim dini təhsilimiz, dini savadımız, alimlərdən əldə etdiyimiz elmimiz yoxdursa, biz ümumiyyətlə o məsələdə susmalıyıq, danışmamalıyıq. Biz gedib soruşub öyrənməliyik. Soruşub bilənlərdən öyrənməliyik ki, bu məsələdə Allah Subhanahu taala-ya qarşı naşükürlük etməyək. Və bu olduqca mühüm məsələdir, qardaşlar. Yəni, bu vacib bir məsələdir. Və bugünkü gündə parçalanmaların çoxalması, müxtəlif fikirlərin ortaya çıxması problemin kökü burada gəlib başlayır. İnsanlar öz başına müstəqil şəkildə istəyirlər ki, Allahın adından danışıb bir qərar versinlər, ortaya nəsə qoysunlar. Və əksər hallarda onlar öz nəfsləri ilə hökm verirlər. Öz nəfsləri ilə. Məsələn, kiməsə gəlib deyirsən ki, şəriətlə bu məsələ hökmü belədir. O, onu öz nəfsinə sığışdıra bilmir. Deyir, yox, necə ola bilər belə olsun? Yox, bu belə ola bilməz. Gedir, hər yer fırır, axtarır, hardansa bir nəsə bir şey ipucu tapır, çıxarır, deyir ki, bax, bu düzgün fikirdir. Yəni, onun gedib o fikri axtarmağına səbəb nə idi? Onun o nəfsinin razı olmamağı idi. Ona görə yox ki, sənin gətirdiyin dəlil və sübut əsasızdır və ya tutarlı deyil. Problem o idi ki, onun nəfsinə ağır gəlirdi. Onlar o gedib axtarır, hər yer fırır özünə lazım olan, özünə sərf edən bir məsələni tutur və deyir ki, məsələnin hökmü də budur. Ona görə insan, alimlərin dediyi kimi, insan birinci bilməlidir, sonra etiqad eləməlidir. Yəni, insan birinci öyrənməlidir, sonra etiqad eləməlidir. Amma əgər insan birinci etiqad edirsə, məsələn, deyir ki, qatıq qaradır.
Sonra gedir başlayır axtarır dəlillər axtarmaq ki, qatığın qara olmasını sübut eləmək üçün. Yəni bu əks məfhumdur. Bu tərsinə işləyən beyindir. Bu sağlam düşüncə deyil. İnsan birinci bilməlidir, sonra etiqad etməlidir. Allah Subhanahu Quran-ı Kerimdə buyurur ki: "Fa'lam ennehu la ilaha illallah." Bil ki həqiqətən o Allah təkdir və onun ibadətdə, ondan başqa ibadətə layiq haqq olan məbud yoxdur. Allah Subhanahu bizə birinci bilməyi əmr edir. Və əksər hədis alimləri də, o cümlədən İmam Buxari rahmehullah kitabında fəslin adını qoyub ki, elm əməldən öncədir. Yəni insan birinci bilməlidir, dərk etməlidir. Ondan sonra dərk etdiyi məsələni insan yaşamalıdır. Ancaq birinci yaşayıb, sonra gedib axtarmamalıdır. Aydındır. Yəni insan birinci bilməlidir, ondan sonra bildiyinə uyğun yaşamalıdır. Və bu məsələ də olduqca mühüm məsələdir. Yəni bu məsələyə biz hər zaman diqqət etməliyik. Allah Osmanlı diləyirəm ki, Allah Osmanlı bizim haqq üzərində daim eyni qaydada, eyni tempdə gedməyi nəsib etsin. Nə səhlənkar olub geridə qalmayaq, nə də ki həddimizi aşıb, lap irəlidə gedmiş kimi gedib həlak olanlardan olmayaq. Və Allah Subhanahu diləyir ki, Allah Subhanahu bizim xalqımıza, millətimizə hidayət versin. Allah Subhanahu bizim ölkəmizə, xalqımıza, millətimizə daim əmin-amanlıq nəsib eləsin. Allah Subhanahu fitnə salmaq istəyən, fitnə yaymaq istəyənlərin fitnəsini müsəlmanlardan dəf eləsin. Amin. Və Allah Subhanahu bizi haqq üzərində sabit etsin. Amin. Allahu Akbar.